Üzdü məqamdır. Üzbəyüz oturublar. O məhəllə filmindəki kimi. Aha, orada da elə üzbəyüz idilər. Elə o filmdə necə deyirdiniz? Nə deyirdiniz ona? Adın nədir? O, bir dənə xahiş edirəm. Elə o filmdəki fərziyyətdir. Kolxoz. Halallığını verirəm, de. Kolxoz. Dedim kolxoz. Və cavab? Nə tərməsləyətdir? Onda gəlin, məhəllədən fraqmenta baxaq. Başını kürəyiz deyərik. İndi görək, professor mu verirlər, kimi verirlər, Avtandil müəllimi hansı rolünü verirlər? Buyurun. Səni qol bura gətirməyin, gəlin baxın. Alabəsdir onu. Kançay bazarit. Alamam, bilmirəm. Sən bunların ax saqqalısan, ax çaqqalısan. Bir də mən olan yerdə bu radiozun səsini aşağı salın. Eşitdin, qalxoz? Sağ ol, professor. Başına dönüm, qurbanım, adım Qüdrətdir. Qüdrət. Dedim, qalxoz. Nə deyirəm ki, valla, nə tər məsləhətdir, qalxoz olsun, qalxoz. Olsun, yox. Kolxoz. Valla söz verirəm ki, təzə pasport alanda orada adımı dəyişdirib kolxoz yazdıracağım. Məti, kolxoz da söyləyə eləmi? Kolxoz da yaxşıdır. Az arvad, qış olmuşam, ot tutur məni. Ot tutur, ot tutur. Aftandir müəllim. Valla o qədər təbii oynayıb ki, rolü də. Necə oldu ağlınıza gəldi ki, məhz Aftandir müəllim? Yox, əslində, mən o işlərə qarışmırdım. Elə mi? Hə, amma... Amma komanda olaraq. Hamı üçün böyük bir şok oldu. Yəni ki, Avtandil müəllim, orada qəribə bir anlar da vardı. Yəni, olur da, filmdə alınmayan momentlər olur. Hamını gülmək tutur. Avtandil müəllim obrazdan çıxmırdı. Elə necə profesor idisə, elə profesor kimi axıra da qalq. İkinci seriyada da var da, Avtandil müəllim orada da çəkilir. Səhv eləmirəm, yox. Sonradan mən dəvət elədilər. Dedim, yox, qardaş, mən olar. Sonra deyərlər, Avtandil bizim törəyimizə bahis oldu. Bir dənə çəkilmişik, o ilə də kifayətdir. Ondan gözəl də məqam yoxdur. Professor. Oranın da başında əzizimiz durur da. İstəyirdi insanlar. Toşqun da orada olub, amma sən qədər orada, o da böyük, aktyorumuzdur bizim, belə dərəcələrin dərəcəsi. Mən bir məqamı deyim, yadıma düşdü. Demək, Avtandil ilə Gəncədə konsert deyik. Bu film də təzə çıxıb. Demək, orada zabitlər evi var, orada Gəncədən gələcəyin dedi. Konsert hələ başlamayıb, dedim, biraz gəlb gəzəşək. Orada da demək, ticarət obyektləri zədə hamısı yığılıb bunlar. Neysə, çıxdıq çölə, bu adam 50 ildir qarmoni vasısıdır. Bu uşaq, arvad, hamı tökülüb Avtandilicən, aa, bu deyək şey, qalxoz, qalxoz deyək. Professor da yox, qalxoz. Bu adam Avtandilicən, yox, qalxoz, qalxoz. Rafael, Avtandil müəllimin bu aktyorluq qabiliyyətindən var idi xəbərin, yoxsa bu çəkiliş prosesindən sonra bu tərəfini açdınız özünüz üçün? Yox, əslində, o vaxta qədər Avtandil müəllimin aktyor kimi heç bir yerdə görməmişdim. Bir dəfə mənə dilər, daha dubl 1, 2, 3, belə şey olmamış. Olmadı. Bir dəfəyə qoşuldum. Bəli, və orada mən deyərdim ki, rol üzərində iş də aparılmadı heç. Yəni, heç başa salınmadı. Bir kəlmə söz, tekst verildi, yəni ki, bu sözlər olacaq, belə eləməlisin. Yəni, mizam verildi, amma ki, rol üzərində iş, konkret söz deyildi, maşallah, çörəyimizi almışlar əlimizdən az qalaq. Ümumiyyətlə, bu sizin filmlərinizin hamısı uğurlu olur, amma düşünürəm ki, bu professor rolu Zaur müəllim demişkən, görürsünüz, çox uğurlu alındı, yerinə düşdü elə bir ki. Xüsusi yadda qalan idi. Bir balaca şey eləyək ki, orada səsi Avtandil müəllim deyil, bizim xalq artisti Qurban İsmailovun səsidir. Amma görürsünüz, səs də, Qurban da necə oynayır. Amma heç kim onu bilmirdi, bax, sirri açdı siz. Avtandil müəllim, necə oxşayır onun səsini amma? Səs eyni, yəni
Onu deməsəm o da məndən incərdi, o da. Yox, yox, əlbəttə haqqıdır. Sən deməyirsən. Bunun səsini götür. Yəni bunu çox adam bilmirdi bu vaxta qədər. Ha, yox, biz bilmirdik məsələn. Filmdə yazılmışdımı? Jonas Beckin avtomobil mənim özü bilmirdi bəlkə. Bizim özümüz üçün də sürpriz oldu. Yəni avtomobil müəllimin bizi ilə gəlib. Hətta belə bir fikir də vardı ki, görəsən gələrmi? Görəsən çəkilərmi? Yəni bu özü aramızda olan söhbətdən gedirdi ki, yəni ki, gələrmi? Gəlmi? Sağ olsun, gəldi. Gözəl də alındı. Yəni filmdə də yadda qalan anlardan biri oldu.